Mən Rüstəmov Novruz, əskər oğlu. 1962-ci ildə may ayının 15-i Qərbi Azərbaycanın Pəmbək mahalının Böyük Qara Kilsə rayonunun indiki Kerovakan rayonunun Lermontov kəndində anadan olmuşam. Bizim uşaqlıq illərimiz çox yaxşı keçib, çox yaxşı yaşamışıq. Özümüzün hər şeyimizdə olub, özümüzün torpağımız olub, kələmlə məşğul olmuşuq, kartoşkamız olub, malımız olub, qoyunumuz olub, atımız olub, kənd yerində millətdən nə olur, ondan da bizdə olub. Kimsə təklif eləyirdisə də, harasa da gedib yaşamağa, biz öz yerimizdən başqa heç bir yeri bəyənməmişik. İdman yerimizdə var idi, top da oynamışıq, böyük çaylarımız var idi, qəşəng meşələrimiz var idi. Qəşəng yaylaqlarımız var idi. Mən orada olub, orada gördüyümü heç yerdə görməmişim. Yaylaqlara gedirdik, atam çoban olub, anam sağınçı olub. Günümüz dağlarda da keçib, məktəbə getmişik, rus dilinin məktəbini qutarmışıq, məktəbimizi də yaxşı oxumuşuq. Beləli günlərimiz də çox yaxşı keçibdir. Dərsi bizə rus məktəbini keçmişik, rus dil məktəbini keçmişik. Bir dərsdə erməni dilini keçmişik, bir dərsdə ingilis dili. Azərbaycan dili bizdə olmuyor. Atamız, anamız Azərbaycan dilində danışıb, biz də onlardan götürüb öz dilimizi danışmışıq. Hətta biraz zəif də bilsək, danışmışıq, çalışmışıq, öz dilimizdə danışaq. Öz dilimizi daha yüksək tutaq. Baxmayaraq, Rus, erməni, Malakanın içində yaşamışam, çalışmışam, öz dilimi unutmayım. Yoldaşlar, dostlar bir yerə yığılanda həmişə çalışmışıq, öz dilimizi işlədək ki, bizim dilimiz orada unudulmasın. Bizim valideynlər çalışıbdır, bizlə həmişə Azərbaycan dilində danışırsınlar. Məktəb illəri uşaqlarla yığılırdı, kəndin qırağından böyük bir çay keçirdi. Onun adı elə Böyük Çay idi. Uşaqlarla gedirdik oraya. O çayın içində xırda da olsa qızıl balıqlar var idi. Balıq tutmuşuq. Bizim milli bayramlarımızı biz bilirdik. Biz 3 gün Novruz bayramımızı keçirdirdik. Ayın 20-sindən başlayırdıq. Bir də 23-nə qədər bayram eləmişik. Biz heç bir bayramı unutmamışıq. Çox yaxşı idi. Bizim münasibətimiz ruslarla lap yaxşı idi. Düzdür, ermənilərlə də yaxşı idi. Amma rusla daha yaxşı idi. Onları dəvət eləyirdik evimizə. Gəlsinlər, bizim milli bayramımızı görsünlər. Bizim milli bayramda bizim stolumuzun üstündə nə olur, sürfəmizin üstündə nə olub, onu görsünlər, bilsinlər, onlar da kiməsə də danışsınlar ki, bəli, Azərbaycan bayramı çox yüksək keçir. Cavan vaxtımda biz orada nə qədər yaşamışıq, mən eşitməmişəm ki, hansısa da erməni biz azərbaycanlıları görəndə desinlər ki, bunlar Azərbaycandır. Onlar həmişə bizi türk kimi tanıyırdılar, həmişə deyiblər ki, o gələn türkdür. Mənlə bir yerdə məktəb qutaran ermənilər də olubdur. Yaşamışıq öz məktəb dostlarımla. Ayrı ermənilərlə sözümüz də olub, ayrı kəndin ermənilərlə sözümüz də olub, davamız da olub, dalaşımız da olub. Uşaq vaxtı elə ermənilərlə də, ruslarla da, öz taytuşlarımla getmişik. Görmüşük kimdə yaxşı alma var, alma bağlarından hərəmiz bir ikisini götürmüşük, yemişik. Ondan sonra da, nə biləyim, indi söz söhbətimiz də olurdu, cavanlıq idi. Böyün söz söhbətimiz olursa da, sabah da barışırdıq. Mən 27 yaşıma qədər orada olmuşam. Çox yaxşı dolanmışıq, amma ki, axırı da qaçqın düşmüşük oradan. 1988-ci ildə mən Ermənistandan çıxdım, getdim Stavropol şəhərinə. Orada eşitdim ki, ermənilər bizimkiləri deportasiya eləyibdilər. Bizim millətin hamısını oradan vəhşi kimi çıxardıbdılar.
bizim millet gəlib Qazaxda kim erməni, erməniyə dəyişibdilər. Mənim ailəmi erməninin əşyasına dəyişibdilər. Bir maşın 5 erməninin buradan evinin 5-ini o tərəfə buraxdılar. Mənim ailəmi, yoldaşımı, bir də 3 uşağı Qazağa buraxdılar. Bizim əşyamız hamısı qaldı orada. Bizim heç nə də oradan çıxmadı. Bizim kənddə Rus ofiseri var idi, tank kəsti var idi. O tank kəstinin komandiri bizim məhlənin 15 ev idi. 15 evin adamlarını tanka doldurub tankla çıxartmışdılar. Ona görə ki, tankdan qabaq Azərbaycan kəndləri çıxanda onları daşa basmışdılar. Çoxunun aynılarını da yandırmışdılar və camatı daşa bastıqlarına görə, adamları qırdıqlarına görə məcbur bizim kənddə Urus bizim adamları hərbi tankla neçə dənə tankın içinə doldurub, biraz yerləri dar da olsa gətirib Qazağa çıxartmışdılar. Qazaqda kimi adama dəyişibdilər, kimi də budu erməninin ev əşyalarına. Bizim evlərimiz hamısı da qaldı orada, evin içi qurulu qaldı. Evin içindən heç nə çıxartmadıq, çıxarda da bilməzdik. Hətta əllərində bir-iki sumka olmuşdu ki, yəni neysə götürmüşlər evindən ki, qış vaxtı idi, soğuk vaxtı olub, onları da əllərindən almışdı. Qədimi çumançalıqdır. Ermənilərlə bizim qədimi çumançalığımızdır. Bu bir neçə dəfə olubdur. 18-ci ildən belə bir neçə dəfə olub bu söz-söhbət. Bu bir daha baxsa baş verə bilər. 100 ildən sonra, 50 ildən sonra, yəni bizimkilər yenə də orada yaşasa, yenə də bu baş verə bilər. Biz özümüzü öz yerimizdə daha rahat bilirdik, daha rahat yaşayırdıq. Ora biz üçün daha rahat idi. Öz evimiz, öz eşimiz, yerimiz, yurdumuz, yaşayışı da, yaşayışın dilini də tapmışdıq. Vətən həsrəti çox çətin söhbətdir. İndi ola bilə, ha vaxtsa biz ora qayıtmalı da olsaq, o gördüyümüz illəri ola bilə də görə bilmərik. Biz gördüyümüzü orada gördük, yaxşı da yaşadıq, heç nədən də şikayətimiz olmuyor. Qəşək yaşamışıq. Biz qayıdarıq. Biz oranın dilini bildik. Bizim dağların, hər bir dağın öz adı var idi. Hər bulaqlarımızın adı var idi. Elə evimizin arxası dağ başlayırdı. O dağa baxanda adamın boynu geri qatlanırdı. O dağın adı Böyüktap idi. Böyüktapdan sonra gedirdi, o Malakan kəndləri olduğuna görə o dağların adını Rus dilli deyirdik. Balşoy Sedlina deyirdilər. Oradan Balşoy Sedlina böyründə hətta bulaq çəymişdi orada dağın kəlləsində Qəsimin bulağı deyirdilər. Bir yumru daş var idi, çox böyük daş idi. Həmişə gün ortalar ilə bil o daşın böyründə oturardıq. Mal qoyun o daşın böyründə qalırdı. Şəkər daşı deyirdik. O daşın üstündə elə otlar bitirdi ki, o otları yonurduq. Ondan elə xına düzəlirdi ki, o xına buradakı xınadan döyülürdü. Elə bizim günümüz demək olar ki, o bulaqların başında olub, çox buzlu bulaqlar idi. Heç ona yarım stəkan içmək olmurdu. O bulaqlardan çəymişdik kəndə həyatımıza, öz qapımıza. Həmin bulağın suylarından evimizdə işlədirdik. Biz yəni çox böyük həvəslə qayıtmaq istəyərdik həmin öz yerimizə. Bizim yaşadığımız yer kurort olub, turbaza olub. Bizim oradan yaxşı qazlı sular çıxırdı. Elə su idi ki, onu içmək hətta onun qazından, təbii qazından onu bir stəkanını içə bilməzdin. Meşələrdə qəşək mineral suylarımız olub. O suyu gedib gətirirdik atla, eşəklə.
gətirirdik kəndə o əğ üçün əğ malcasına görə gedirdi. Bizim kəndin havası da çox yaxşı olub, meyvəsi də yaxşı olub, hər şey də yaxşı idi. Elə bax bu bizim kəndimizin havası, meyvəsi, bitkiləri yaxşı olduğuna görə biz oraya qayıtmaq istəyərdik.